Yardımlığını digər rayonlarla birləşdirən strateji əhəmiyyətli yolda torpaq sürüşməsi baş verib. Nəticədə avtomobillərin və piyadaların hərəkəti çətinləşib. İntensiv yağıntılar nəticəsində masallı yardımlı avtomobil yolunun 52-ci kilometrliyində torpaq sürüşməsi baş verib. Nəticədə yolun bir hərəkət zolağının 55 metr hissəsi yararsız hala düşüb. Torpaq sürüşməsi zamanı ərazidəki istinad divarları ilə yanaşı, piyada səkiləri də tamamilə dağılıb. Uşaqların gediş gəlinə mane olur, yəni məktəbə getmək üçün uşaqlara mane olur. Harsa yol maşınlara da mane olur, uşaqlar həm yolla gedir buradan. Mövcud vəziyyət piyadalar qədər sürücülərin də işini çətinləşdirib. Çox çətin vəziyyətdə. Gedib gəlişimiz çətinləşir. Keçid, maşın gəlir, elə vaxtı üzbəyüz gəlir maşınlar. Az qalın, neçə dəfələrlə avariyalar olmağa belə. Yəni, o momentə gəlib ki, az qalıb ki, ölümün hadisə belə bir baş verir. Baş versin burada. Piyada da keçməyə bax da. Gör, keçə bilirsə piyada göz qabağında olan bir şeydir də. Qarşı tərəfə gələn maşına mane olur o da. İstər-istəməz adam çıxır qarşı yola. Darısqalı biraz problem yaradır. Sürüşmə nəticəsində dağılan istinad divarları və iri torpaq layları ərazidən keçən qaz xəttini də zədələyib. Qaz sızması yaransa da problem sonradan aradan qaldırılıb. Hazırda yağan yağış suları da torpaq sürüşməsi baş verən əraziyə tökülür. Bu da həmin ərazidə sürüşmə aktivliyini daha da artıra bilər. Rayon Fövqəladə Hallar Komissiyasının sədri Azər Xamiyev bildirib ki, məsələ ilə bağlı adiyyatı üzrə müvafiq dövlət qurumları məlumatlandırılıb. Yaxın günlərdə sözü gedən ərazidə təmir bərpa işlərinə başlanılacaq. Rəhman Məlikov, Aydın İsmayılov, İTV Xəbər, Yardımlı.